Salamu aleykum herkəsə. Bugünkü videomuz zəncirotu mürəbbəsindən ibarətdir. Fərqli bir mürəbbədir. Hətta bal tamı, bal dadı, bal formasında olur. Çox qəşəngdir. İlk dəfə hazırladığım üçün çox gözəl nəticə götürdüm. Buyurun, siz də videonu sonuna qədər izləsəniz, necə hazırladığımı bilərsiniz. Beləliklə, zəncirotları, bitkiləri, gözəl sarı çiçəkləri çəmənlikdən toplayıb, təbii ki, bunlar hər bir kənddə var, şəhərdə tapmaq olmur. Belə gördüyünüz kimi son hali budur. Yəni, qurduqdan sonra belə üfürdüyümüz bitkidir. Bunları evə gətiririk, qeşin-qeşin təmizləyirik, yaşıl hissələrini ləçəklərindən ayırırıq. Bu proses çox asandır. Videoya baxdığınızda sizə uzun və çətin gələ bilər, amma inanın ki, çox rahat və çox zövq ala biləcəyiniz bir işdir. Sonra isə çalışmaq lazımdır bu çiçəkləri təmiz yerdən yığaq. Əgər təmiz yerdən yığırsınızsa, ləçəkləri yaxalamağa heç bir ehtiyac yoxdur. Üzərinə təxminən 800-850 arasında oldu bu ləçəklər. 800-ə qədər saydım, ondan sonrasını saymadım. Üzərinə bunların 1 litr su əlavə edib, ocağın vam odunda, yəni çox güclü olmasın, vam odunda qaynamağa qoyuruq. Təxminən 5-10 dəqiqə qaynadıqdan sonra 1 çay qaşığı siyirmə limon duzu əlavə edirik. Limon duzunun tökmə məqsədimiz ləçəklərin qaralmış suyunu, rəngini açmasıdır. Ondan sonra da 10 dəqiqə qaynadırıq. Sonra isə qazanı ocaqdan götürürük. Belə tam soyumasın, ilıq formada olduqdan sonra gördüyünüz kimi sütkəcdən yox, marlidən beləcə parçadan süzürük. Tam süzülsün, qırıntılara qalmasın. Beləcə süzüb tamamilə suyunu sıxırıq. Sonra isə həmin suyu qazana əlavə edib, üzərinə 1 kilogramdan az olan şəkər tozu əlavə edib, beləcə 50 dəqiqə qaynadırıq. Əgər çox qatı istəsəz, 50 dəqiqə qaynada bilərsiniz. Amma biraz duru istəsəz, 40-45 dəqiqə arasında götürə bilərsiniz. Beləcə 45 dəqiqənin sonunda bu formada sulu oldu. Sonra isə soyduqdan sonraki son vəziyyəti, baxın, baxın, budur. Əsil bal. Bunu hər səhər ac qarına bir qaşıq yesəz, canınıza şəfa olar inşallah. Siz də hazırlayın. Düşünürəm ki, nəticədən razı qalacaqsınız. Allaha əmanət olun.